Hər il olduğu kimi bu ildə qadın məhkumlar 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə diqqətdən kənarda qalmadı. Ədliyyə Nazirliyinin təşəbbüsü ilə onlara bu dəfə kosmetoloji xidmət göstərildi. Əhval ruhiyyələrini isə öz dillərindən eşidək. Gözəl bayramlar gəlir, 8 mart qadınlar bayramıdır. Təşəkkür edərəm, gəldilər qızlar, kosmetologlar bizə kömək eləyirlər. Mənə deyirlər, mən hələ cavanam, qocalmamışam, gözəl qalmışam. Amma mən özümə elə fikirləşmirəm. İlk dəfədir ki, mənə 12-ci ildə belə məni deyirlər, gözəlləşdirəcəklər inşallah. Sağ olsunlar, hər il bayrama yaxın gəlirlər, köməkliyi eləyirlər, gözəlləşdirirlər. Razıyıq, çox razıyıq. Qoymurlar ki, bizim nəsə ürəyimiz qırılsın, ürəyimiz açırlar. Bayramlarda hər il, nə bayramı, bayramdan da əlavə, hər vaxtı bizim nəyə ehtiyacımız olubsa, onu bizdən əsir gəlməyiblər. Yardımın göstərilməsində köməkli edən həkim Sevinç Abdullayevanın sözlərinə görə, artıq 5-ci ildir ki, bu addım atılır. Hər il kimi gəlirik xanımların yanına və yardım göstəririk. Artıq 5-6 ildir biz gəlirik bu müəssisəyə və xanımlara balaca bir bayram hədiyyə edirik. Bizə fərqi yoxdur. Bu xanımlar nəyəsə görə buradadılar və məhkumdular. Bizim üçün ilk öncə biz həkimlər üçün onlar xanımdılar. 8 mart qabağı, bayram qabağı, Novruz bayramı qabağı biz bu müəssisəyə gəlmişik və əlimizdən nə gəlir? Əlimizdən gəlir balaca bir xoşbəxtlik hədiyyə etməyə, yəni gözəllik bəxş etməyə bu xanımlara. Hər birinin cinayəti fərqli yöndə olsa da, taliləri demək olar ki, eynidir. Qara rəng bu qadınlar üçün sadəcə geyim deyil, eyni zamanda həyatlarından keçən bir xətti, məhbəsə doğru uzanan xətt. Maddə 120-dir, ölümdür. Uşaqlarımın atası öz qohumlarını öldürdü. Mən də Sauçəsni kimi gəldim. İkinci yoldaşımın ucbatından oldu. 7 ildir içəridə cəza çəkirəm. O adamın ucbatından mənim evimdəkilər məndən imtina eləyib də gəlib getmirlər. 21 yaşım var. 3 aydır mən buradayam. Soyğunçuluqla tutulmuşam. 3 il cəza veriblər mənə. 19 yaşım var. Qalanın ən balaca məhkumuyam. Bıçaqlama üstündə tutulmuşam. Tanımadığım bir insana qarşı, yad insan, söz attığına görə vurmuşam. Törətdiyin əməldən peşmansan? Yox, peşman deyiləm. Məhbusluq nə yaş, nə də cins tanıyır. Burada hər yaşda cinayətkar dəmir barmaqlıqlar arxasında cəzasını çəkir. İlk olaraq, həbsxananın ən az yaşlı məhkumlarından başlayaq. 19 yaşlı Mustafayeva Gülşənin 3 il 6 aylıq həbs müddəti var. 2 aydır ki, həbsxana həyatı yaşayır. Sağlama üstündə tutulmuşam. Tanımadığım bir insana qarşı, yad insan, söz attığına görə vurmuşam. Xırdalanda ateykəlin yanında olmuşdu, maşınla idi o, mənə söz attı, məndə üstümdə xəncər var idi, xəncərlə vurdum onu. Bir bıçaq zərbəsi, 3 il 6 iş verdilər. Həmişə ölüb. Yox, yaşayır. Qismətdir də, gəldik, düşdük. Düzdür, zaman yaşlarımı burada keçirmək biraz qəribədir, amma olsun, mühitə alışmışam demək olar ki. Həbsxanada ancaq doğmalarını, yəni ata və anasını, iki qardaşını düşündüyünü deyən Gülşən həm də idmançıdır. 2 ildir qaydasız döyüş idman növü ilə məşğulam. 4 kəmərim, 3 kubok, 10-15 dənə medalım var. Dünya çempionatını aparmışam ultimax üzrə. Belə yəni, peşəkar idmançı kimi gedirəm. 21 yaşlı Evelina Magdiyeva isə soyğunçuluq maddəsi ilə 3 il müddətinə azadlıqdan məhrum edilib. 3 aydır ki, həbsxana həyatı yaşayır. Oğlandan boyunbağı götürmüşük və yanındakı oğlan qaçıb, axırda da polislər tutublar onu və buna görə də tutulmuşam. Belə qalmaq çox çətindir və heç kəsə arzulamıram ki, bura düşsün. Gəncliyimi burada keçirdirəm, o da çox pisdir. İstəyərdim ki, indi çöldə olardım, gəzərdim, oxuyardım, işləyərdim, mamaya kömək eləyərdim. Amma bura düşdüyümə görə çox peşmanam. Həyat onlar üçün ancaq kədərdən ibarət deyil. Bəzən elə hallar olur ki, o kədərə sevinç qonur. Məsələn, artıq məcburi köçkün deyiləm deyən, dələduzluq maddəsi ilə 9 il azadlıqdan məhrum edilən və 7 il 6 aydır ki, məhkum həyatı yaşayan Tahirə Əliyevanın doğulduğu torpaq artıq azaddır. O,
bir gün özünün de azad olmasını gözlüyor. Ağdam rayonundan 93-cü ildə qaçqın məcburi köçkün düşmüşük. Ondan sonra çox ağır əziyyətlərlə yaşamışıq. Əziyyət çəkib uşaqlar, özümüz, 3 qız övladım var. Sağ olsun prezidentimiz, torpaqlarımızı işğaldan azad eləyiblər. Cavanlarımıza Allah kömək olsun. Torpaqlarımızı işğaldan azad elədilər. Bugünlə belə qaçqın döyülük. İnşallah biz öz vətənimizə qayıdarıq. Məhkum olub həyatım bitəndən sonra yəqin ki, ailəmə, uşağıma çönərəm. Onlarla öz rayonumda gedib yaşayaram. Həyat təzadlarla doludur. Bəzən cinayətkar, sonradan şəhid anası da olur. Gülbəniz Ələkbərova ölüm faktı ilə 13 il 6 ay azadlıqdan məhrum edilib. Artıq 9 ildir ki, məhkumdur. Məhbəsdə olarkən oğlu aprel döyüşləri zamanı şəhidlik zirvəsinə yüksəlib. Cinayətim yoldaşımı öldürmüşəm. Yəni, illərin davası idi, söz söhbəti idi. Əsəblərimə hakim ola bilmədim, ani bir hərəkət. Yəni, peşmanam, çox peşmanam. Bura düşdümdə çox peşmanam, uşağımı itirdim. 2 qızım var, 4 nəvəm var. Bir oğlum aprel döyüşlərində rəhmətə gedib. Tər-tər zonası idi, valla bilmirəm, yalan deyərəm. Çünki mən indiyə kimi o şeyi qabul eləməmişəm deyə mən düzün sözü. Yəni, görməmişəm, bilmirəm, ona görə qabul eləyə bilmirəm. Bilmirəm, yalan deyərəm. Soruşmamışam edəyə qədər. Onu biləm ki, aprel döyüşlərində rəhmətə gedib. Yəni, özüm sonra, bir ildən sonra bilmişəm. Məhkumluq həyatı yekunlaşmadan sonra edəcəyim ki, nə olacaq? Yarım çıx qalan işlərim var, uşağımın arzuları var idi, onları yerinə yetirəm. Hələ uşağımın qəbri görməmişəm. Uşağımın arzuları vardı, onları yerinə yetirəcəm. Elmira İdrisovanın özü 11 ildiki azadlıqdan məhrum olsa da, övladı kimlərəsə azadlıq bəxş edib. Oğlu 44 günlük vətən müharibəsinin iştirakçısı olub. Qısqançlıq səmindir. Yoldaşımı qətlə yetirmişəm. 14 il azadlıqdan məhrum olmuşum. Bir evladım var, tək evladım var, oğlu evladım. Hal-hazırda hərbi xidmətdədir. 9 ayda hərbi xidmətdədir. Getdiyi vaxtdan 2 ay sonra müharibə başladı. Onlar apardılar müharibəyə. 44 günlük müharibədə iştirak elədi. Vətənə olan borcunu layiqincə yerinə yetirdi. Hansı istiqamətlərdə? Cəbrayıl, Qubadlı, Laçın, Füzuli. Demək olar ki, bir Şuşadan başqa bütün bölgələrdə olub. Cinayət eləmişik, ağır cinayət törədmişəm. Cinayətimin cəzasını çəkirəm. Amma azadlıq, yəni azadlığa doğrudan ehtiyac var. Bu görüntü isə qadın adını simvolizə edir. Həyatın ən sərt naxışına tuş gələn zərif əllər həmçinin həbsxanada xalça toxuyur, tikiş kimi fərdi işlərlə məşğul olur. Bundan əvvəl də görürdünüz yəni xalçasınızla bağlı nəsə işləyir? Xeyr, gəlmişəm, burada gəlmişəm. Bəli. Hazırda nə toxuyursunuz? Qarabağ atıdır. Qarabağ atı, üstündə Azərbaycan qızı, əlində xarı bülbül. Şuşadadır. Qələbənin namına? Bəli, qələbə namına. Nə səbəbdən orada belə xalça toxuyursunuz? Hə, müəssisəyə daxil olduğum gündən. 9 ildir xalça toxuyuram. Bu xalça vardı, orada da var xalçalar. İşğaldan azad olunmuş torpaqların xalçası var. İndi toxuyuram orada hal-hazırda. Toxuduğunuz xalçalar hal-hazırda nümayiş olunur, köftərlidir? Sahibkar xalçasıdır, bəli. Satılır, nümayiş olunur. Sərgilərdə, sərgilərə gedir. Başqa ölkələrə də gedir. Argentinada olur, Parisdə olur, nə harada sərgi olursa oralara gedir, bəli. 4 ildə məhkumluq həyatı yaşayan Aygün Əliyeva isə quldurluq faktı ilə 8 il azadlıqdan məhrum edilib. Həbsxanada tikiş işinə yiyələnib. İl yarım xalça döşləmişəm, 7 ay tikiş döşləyirəm. Çöldəki qadınlarımıza da məsləhət görürəm ki, mütəmadi olaraq işlə məşğul olsun. Kutka tikirik, jiletka tikirik, balonka jiletkalar. Sportivnələr, sport geyimləri. Yəni ki, bunları sahibkarlar? Bəli. Sahibkarlar modeli gətirir, biz də tikirik.
eynisini. Qeyd edək ki, hazırda 4 saylı cəza çəkmə müəssisəsində 286 qadın məhkum var. Müxtəlif cinayətlər, amma eyni talelərlə ömürlərini dəmir barmaqlıqlar arasında keçirən bu şəxslərin isə indi bir istəyi var. Azadlıq.